Taksim Meydanı'ndan İstiklal Caddesi'ne giren yoldur. Yani İstiklal Prospekti'ne giren yol. Ve gördüğünüz gibi hemen bu istikamette polis postları kurulup nezaret mentegesi var. Ve məhz bu mentegede polisler hemen araziye daxil olmak isteyen şəxslərin icazə vərəqəsinin və yaxud da icazəsinin olub olmadığını yoxladıqdan sonra onları İstiklal Caddesi, yəni İstiklal Prospektinə buraxırlar. Qeyd edim ki, artıq Türkiyədə qapanmanın 5-ci gününü yaşayırıq və bu günlər ərzində Türkiyə rəsmilərinin verdiyi açıqlamaya görə ümumiyyətlə qaydalara uyanların, yəni qaydalara əməl edənlərin sayı üstünlük təşkil edir. Təbii ki, cəza tətbiq edilən Türkiyə vətəndaşları da var. Əgər siz sual versəniz ki, hazırda bu məntiqədən turistlerin daha çox olduğu İstiqlal prospektinə bırakılan insanlar kimlerdir? Onlar İstanbul'da olan turistlerdir ki, həmin turistler bu qapanmadan kənar qalan şəxslərdir. Ve bir məsələ var ki, bu barədə Türkiye'nin Daxili İşlər Naziri Süleyman Soylu açıqlama etmişdi. Türkiye'de yaşayan əcnəbilər var ki, onlar qismi qapanma döneminde öz xarici pasportlarından istifadə ederek bu qapanmadan kənarda kalmaya çalışırdılar. Lakin Süleyman Soylu xəbərdarlıq etdi ki, həmin şəxslərin, yəni bu ölkədə yaşayan, Türkiyədə yaşayan əcnəbilərin bu ölkədə oturum izni varsa, həmin şəxslər də qapanma qaydalarına əməl etməlidir. Bundan başqa bu 17 günlük qısa qapanma dönəminə keçid müddətində də Türkiyənin Xarici İşlər Daxili İşlər Nazirliyi yeni qaydaları açıqladı. Bildirdi ki, 17 günlük qapanma dönəmində yalnız xüsusi icazəsi olan şəxslər iş yerlərinə gedə biləcək və buradan geri qayıda biləcəklər öz ünvanlarına, yaşadıqları adresə. Lakin buna da əməl etməyən şəxs var idi ki, o şəxslər də cəzalar tətbiq edilib, o şəxslər haqqında da onu da vurğulayım ki, son rəqəmlərə görə 16 milyondan çox insan hazırda bu qapanma tətbiq edilən mexanizmdən kənarda qalıb, yəni onlar çalışırlar. Yeni qaydalar var, bu qaydalar ondan ibarətdir ki, artıq marketlərdə istədiyi məhsulu sata bilməyəcək. Bu barədə Türkiyənin Daxili İşlər Nazirliyi deməli sərəncam verdi. Belə ki, mayın 7-sindən itibarən mağazalarda, o cümlədən supermarket şəbəkələrində yalnız əsas qida məhsullarının, gigiyena məhsullarının, ev heyvanları üçün qidaların və kosmetik vasitələrin, bu kosmetik vasitələrə təbii ki, ətriyyat və makyaj məhsulları daxil deyil, satılmasına icazə verilir. Onda vurğulayım ki, bazar günləri mağazalar şəbəkəsinin çalışmasına icazə yoxdur. Və Hindistan mutasiyası aşkar edildi bu barədə. Türkiyənin Səhiyyə Naziri Fəxrəddin Qoca bir neçə gün bundan öncə açıqlama etmişdi. İstanbulda 5 kişinin bu virusa yoluxduğu bildirilir. Bu 5 nəfər də neçə nəfər bu virusa yoluxdurub, onunla bağlı heç bir məlumat yoxdur ki, bu da araşdırılır xüsusi yaradılan heyət tərəfindən və 17 gün sonra insanlar düşünürdü ki, qapanmadan artıq açılma müddəti hər şey normala dönəcək, lakin bu belə deyil. Operativ qərargah üzvləri bildirirlər ki, Hindistan mutasiyasının aşkar edilməsi bəzi planları dəyişə bilər. Belə ki, 17 günlük qapanmadan sonra, hansı ki 17 may tarixi səhər saat 5:00-da artıq tamamilə aradan qalxacaq. Bu mərhələdə də müəyyən qaydalar tətbiq olunacaq. Yəni müəyyən mərhələli şəkildə Türkiyədə həyat normala dönə bilər ki, bu barədə də çox böyük ehtimal operativ qərargah irəliləyən günlərdə bir toplantı keçirəcək və bununla bağlı açıqlama edəcək. Qapanmanın 5-ci günündə və ümumiyyətlə qapanma işe yaradı mı sualını veren insanlar da çoxdur. Bəli, işe yaradı. Türkiye'de eğer 15 gün bundan önce, 2-3 hafta bundan önce ümumi yoluxma sayı gündelik 65 minə çatırdısa, artık 3-4 gündür ki bu yoluxma sayında da nəzərə çarpacak azalma var. Artık ötən gün Türkiyədə koronavirus diaqnozu qoyulan şəxslərin sayı 25 mindən də aşağı düşdü, lakin ölü sayında
yüksək göstəricilər hələ də qalmaqdadır ki, gündəlik ölü sayı 300-dən çoxdur. Ona görə də mütəxəssislər, həkimlər məhz bunun üzərində çalışır ki, necə etmək olar ki, artıq bu ölü sayında da nəzərə çarpacaq dəyişiklik qeydə alınsın. Nəqliyyat vasitələrində də, ictimai nəqliyyat vasitələrində də çox sərt qaydalar tətbiq edilir. Avtobuslara anidən polis daxil olur və avtobusda olan şəxslərin sənədləri yoxlanılır ki, onların hərəkət etmək üçün, yəni küçəyə çıxmaq üçün icazəsi varmı, yoxmu? Real TV-nin Türkiyə bürosundan Natiq Nailoğlu xəbər verirdi. Hər zaman qələbəliyin yaşandığı İstiqlal prospekti və Taksim meydanı. Gördüyünüz kimi burada da koronavirus öz təsirini göstərib.